Din ən vacib məsələdir. O ölkələr ki, öz dini təhlükəsizliyini, milli təhlükəsizliyini təmin edə bilmir, onlar hər zaman sonda, bugün bizim bir sıra müsəlman ölkələrində gördüyümüz hallarla, vəziyyətlə üzləşir. Dəyərli izləyicilər, xoş gördük hər birinizi. Kanal 13-ün efirində Şama Yemindir, qonağım isə deputat, Azərbaycan İlahiyyat İnstitutunun müəllimi Ceyhun Məmmədovdur. Ceyhun müəllimlə paytaxt sakini olan Aqil Babayevin uzun illə özünü 12-ci imam kimi təqdim edərək sui-istifadə etmə və ya aldatma yolu ilə 50-yə yaxın vətəndaşın küllü miqdarda pullarını ələ keçirməsini və bəzi din xadimlərinin dindən istifadə edərək cəhaləti, nədanlığı təbliğ etməsini müzakirə edəcək. Ceyhun müəllim, xoş gördük sizi. Xoş gördük. Ceyhun müəllim, texnologiyaların sürətlə inkişaf etdiyi 21-ci əsrdə uzun illər bir insanın özünü 12-ci imam kimi təqdim etməsi nədən xəbər verir? Yəni, doğrudan mı İmam Mehdi zühur edib insanların problemini həll edəcək? Ümumiyyətlə, bilirsiniz ki, İmam Mehdi anlayışı İslamda var, xüsusilə də bu şəhərlikdə geniş yayılmış bir anlayışdır. Ümumiyyətlə, İslamda da bir sıra demək, inanclara əsasən dünyanın sonuna yaxın bu şəxs peyda olaraq müəyyən insanlara qarşı edilən zülmün arada qaldırılması üçün bir sıra işləri görəcək. Yəni, bu anlayış kimi mövcuddur. Amma biz müasir dövrə baxanda, ümumiyyətlə İslam tarixinə də baxanda zaman-zaman bu məsələdən sui-istifadənin şahidi olmuş. Yəni, indiki dövrdə də, əvvəlki dövrlərdə də müəyyən insanlar bir sıra adamların, insanların etibarından istifadə edərək özünü Mehdi kimi təqdim etmiş və müəyyən, sizin də qeyd etdiyiniz kimi, necə ki biz müasir dövrdə bunu görürük, xoşa gəlməz hadisələrin şahidi olmuşdur. Yəni, bu İslam tarixində, ümumiyyətlə, son dövrlərdə də baş verən hadisələrdən də görünür ki, hələ də insanlar onların inancından istifadə edilməsinə imkan verirlər. Burada bu problemin kökünə biz getməliyik ki, bu nədən irəli gəlir? Birinci, bu ondan irəli gəlir ki, insanlar din haqqında kifayət qədər məlumatlara malik deyilir. Yəni, burada insanların ümumiyyətlə dini dəyərlər, İslam dəyərləri, inancları haqqında dolğun məlumata malik olmamaları gətirib bir sıra hallarda buna çıxar. Yəni, kimsə çıxır meydana, deyir ki, mən imamam, Mehdiyəm və insanları inandırmağa çalışır və insanlar da onun arxasınca gedir və bir sıra hallarda biz deyə bilərik ki, bunu insanların dini inanclarını istismar kimi də qiymətləndirə bilərik. Yəni, bugün bu məsələ ortadadır. Burada digər bir məsələ olmaq ibarətdir ki, bu, onu göstərir ki, dinlə bağlı biz daha çox marifləndirmə aparmalıyıq. Dinin həqiqi dəyərləri barədə insanlara daha geniş məlumat verməliyik ki, onlar bu kimi halların qurbanlarına çevrilməsinlər. Ümumiyyətlə, siz yəqin ki, izləyirsiniz Azərbaycan mətbuatında da, əvvəlki illərdə də müəyyən belə insanlar olurdu, meydana çıxırdılar və bu iddianı irəli sürürdülər. Yəni, özlərinin meydan olduqlar və hətta mən əvvəl bir müddət dini qurumlarla Sövdürət Komitəsində çalışırdım. O vaxt da bizə gəlirdi, deyirdilər ki, mən İmam Mehdiyəm, biz onlarla söhbət edirdik, müəyyən fikir mübadiləsi aparırdıq və görürdük ki, bir sıra hallarda həm də bu iddianı irəli sürən insanların psixologiyasında problemdir. Yəni, bu insanlar özlərini normal hiss etmədiklərinə görə, eyni zamanda onlarda müəyyən mənada xəstəlik elementləri olduğuna görə də onlar bu yola gedirlər və burada əlbəttə, indi siz qeyd etdiniz, biz müasir texnologiyasində yaşayırıq. Bugün Quran var, tərcüməsi var, hədislər var, din alimləri var. İnsanlarımız çalışmalıdırlar ki, daha diqqətli olsunlar, din haqqında daha düzgün bilgilər əldə etsinlər ki, bax, biz belə bir neqativ hallarına rastlaşmayaq. Kimlərsə gelib, hansısa bir, demək, bir sıra hallarda dinin adından istifadə edən insanların qurbanlarına çevrilməsidir. Ceyhun müəllim, təhsil səviyyəsinin bugünkü vəziyyəti
bu şahit yaralım ki, insanlarımız bak bu cür özünü İmam Mehdi kimi təqdim edən insanların qurbanına çevirsin, onlara bir pul kazans mənbəyi olsun. Burada əlbəttə təhsilin də rolu var. Bir mənalı olaraq, yəni mən biraz bundan da əvvəl bu məsələyə toxundum. Yəni, bilirsiniz, din belədir ki, yəni burada dinin özündə məntiq var, məntiq olmalıdır. Yəni, dini məsələdə bir sıra hallarda hissə qapılaraq yanlışlara yol verildiyini biz şahid oluruq. Biz baxaq, məsələn, bir sıra hallarda radikal təriqətlərin qurbanlarına baxanda, bu kimi inancların arxasınca gedən insanlara baxanda, onların müəyyən hissəsinin sizin də qeyd etdiyiniz kimi təhsil səviyyəsi aşağıdır. Yəni, əslində yüksək təhsili olan, din haqqında düzgün, doğum bilgisi olan insanlar belə bir yolu tutmurlar. Yəni, özlərinə kimisə imam kimi qəbul edir, səhv də olsa, yanlış da olsa onların arxasınca getmirlər. Burada bir mənalı olaraq təhsilin də rolu var. Amma mən hesab edirəm ki, daha çox burada güc ona düşür ki, biz bu müddətdə tam nail ola bilmədik insanları kifayət qədər mərifləndirməyə, məlumatlandırmaq. Ona görə bu din elədir ki, dini insanların həyatından tamamilə çıxartmaq mümkün. Üzr istəyirəm, niyə nail ola bilmirik? Bunun nədir səbəbləri? Yəni, bunun obyektiv-subyektiv səbəbləri var. Məsələ ondan ibarətdir ki, Azərbaycan uzun müddət, Sovet dönəmində müəyyən məhdudiyyətlərə məruz qalmışdır. Yəni, Sovet dövründə bütün bu dini inanclar qadağan olmuşdur və insanlar uzaqlaşmışdır. Biz müstəqilliyimizi əldə etdikdən sonra isə artıq Azərbaycanda yeni bir mühit yarandı və burada da bir sıra hallarda xarici və kənar amillər də ciddi rol oynamağa başladı. Yəni, müəyyən mənada bir sıra hallarda təriqətçiliyin təbliğini biz müşahidə etməyə başladı. Bir sıra xarici müsəlman ölkələrin bu təsir elementləri Azərbaycanda müşahidə olunmağa başlanıldı və bir də ki, burada yəni daha da bir genişləndirilmiş, xüsusilə də din xadimlərimizin üzərinə düşən bir missiya vəzifə var idi ki, onlar bu istiqamətdə daha çox çalışmalıydılar. Yəni biz çalışmalıydıq ki, insanlara daha düzgün, daha dolğun fikirlər, din haqqında məlumatları çatdıraq ki, bax, biz bugün müəyyən yanlışlıqlarla üzləşməyib. O, məsələn, bugün yenə də cəmiyyətdə biz dinə münasibətdə müəyyən xurafat elementlərini, növmat xurafatların elementlərini yenə də görürük, yəni müşahidə edirik. Və bu, ötən əslində əvvəllərində var idi. Yəni, bizim bir sıra tarixi şəxsiyyətlərimiz bu mübarizəyə qoşulmuşlar, aparırlar. Və bugün də, demək, müəyyən addımlar atlarında bilirsiniz, dini qurumlarla iş sözləri, komitəsi fəaliyyət göstərir, Azərbaycan Latin üstünün mənəvi dəyərlərini təbliğ edir, eləcə də Qafqaz müsəlmanları idarəsi, amma mən hesab edirəm ki, bizim hələ görəcəyimiz işlər çoxdur. Cəyir müəllim, xarici dövlətlərin təsirini qeyd etdiniz. Xarici dövlətlərin təsirini aradan qaldırmaq üçün dövlətimizin tərkəsliyinlə məşğul olan qurumlar bu məsələdə öz rolunu oynaya bilmir mi, yaxşı? Yox, yəni bu belə deməzdik ki, rol oynamaqdır. Sadəcə burada yəni rol və ya qarşı almaqda acizlər. Burada sadəcə bir məsələnin üzərində durmalıyıq ki, burada çox böyük, güclü prosesdən söhbət gedir. Yəni bu bir çox müsəlman ölkələrində müşahidə olunan prosesdir ki, müəyyən ideologiyalara sahib müsəlman ölkələri çalışırlar ki, digər müsəlman ölkələrində öz ideologiyalarını yaysınlar. Öz misal üçün hansısa bir radikal təriqətin yayılmasından söhbət gedir, qeyri-ənənəvi təriqətdən söhbət gedir. Yəni burada böyük maliyyə vəsaitindən söhbət gedir. Çox geniş və güclü bir təbliğatdan söhbət gedir. Hansı ki, bugün Azərbaycanda da bu həyata keçirilir. İndi bizim orqanlarımız mümkün qədər bu prosesin həyata keçirilməsinə çalışırlar. Burada sadəcə iki məqam var. Bir, inzibati tədbirlərdir. İnzibati tədbirlər uzun illərdə Azərbaycanda həyata keçirilir. Bundan da daha önəmli, biz artıq buna bir neçə dəfə də toxunuruq. Biz
daha geniş məlumatların verilməsinə çalışmalıdır. Məsələn, orta məktəblərdə müəyyən bilgilər verilməlidir. Düzdür, indi həyat bilgisi fənni çərçivəsində verilir. Amma mən hesab edirəm ki, bu daha geniş verilməlidir. Hesab edirəm, televiziyalarımızda maarifçilik verilişlərinə daha çox biz yer verməliyik. Mətbuatda bu barədə fikirlər getməlidir. Ümumiyyətlə, mən indi uzun müddət bu prosesin içərisindəyəm. Azərbaycan müstəqillik əldə edəndən bu dövlət dil münasibətlərinin tənzimlənməsi istiqamətində bir sıra addımlar atıldı. Yəni, müəyyən işlər görüldü, bəzən inzibati, bəzən demək, marifləndirmə istiqamətində tədbirlər həyata keçirildi. Amma burada yekun olaraq biz bir daha ona gəlirik ki, bizim bu prosesdə hələ görəcəyimiz işlər çoxdur. Yəni, biz öz dini təhlükəsizliyimizi təmin etmək üçün daha çox işlər görməliyik. İndi bilirsiniz ki, son bir neçə ildə Azərbaycan İlahiyyat İnstitutu yaradıldı. Artıq biz öz milli kadrlarımızı yetişdirəcəyik. Müəyyən dini ədəbiyyatlar nəşr olunur. Amma ümumi götürdükdə isə bu səviyyənin daha da gücləndirilməsinə ehtiyac var. Yəni, bir qeyd etdiyimiz kimi, hüquq mühafizə orqanları tərəfindən inzibati tədbirlərin görülməsi, radikal təriqətlərə qarşı, dini təlimlərə qarşı və bir də ondan da daha vacib maarifləndirmə işləri. Yəni, insanlar, bu belə deyək də, yəni biz, mən hesab edirəm ki, bu məlumatları dövlət özü verməlidir. Təbliğat, maarifləndirmə işini dövlət özü aparmalıdır. Çünki bu məlumatlar dövlət tərəfindən verilməyəndə, dövlət özü prosesin içində olmayanda bu məlumatlar, bu bilgilər kənardan alınır. Və bir sıra hallarda da biz o görürük ki, mövhuma, xurafa, yanlış inanclar daha geniş bir formada yayılır. Ona görə insanlara davamlı məlumat verilməlidir ki, bax, din nədir, dinin mahiyyəti nədir, mövhumat nədir, xurafat nədir, insanlar nədə diqqətli olmalıdırlar, nəyə fikir verməlidirlər, bax, bu kimi məsələlərə xüsusi diqqət yetirmək lazım. Seyyid müəllim, bu özünü İmam Mehdi kimi təqdim edən şəxsindən bağlı bir məsələdə diqqət çəkir ki, 21 il bu adam fəaliyyət göstərir. Bax, maraqlıdır ki, 21 il ərzində bu adamın fəaliyyətini polis orqanları görmədim və yaxud bununla bağlı bir məlumat eşitmədim. Ümumiyyətlə, bilirsiniz ki, bu rəsmi Daxili İşlər Nazirliyi sizin də qeyd etdiyiniz kimi müəyyən bir məlumat yayıldı və yeni şəkildə verildi. Burada yəni, bu prosesin hamısı ümumi götürdükdə dinlə bağlı bütün məsələlər nəzarətdə ümumən götürdükdə. Yəni, burada həm polis bu istiqamətdə, həm bizim demək, Milli Təhlükəsizlik Nazirliyi, yəni dini sahədə gedən proseslərin hamısı davamlı olaraq baxılır, öyrənir. Burada yəni bizə rəsmi məlumat təqdim olunur. Bir də bilirsiniz ki, qarşı tərəfin də yəni başqa argumentləri var. Bu bir neçə gündür cəmiyyətdə ümumiyyətlə geniş müzakirə olunur. Yəni həbs olunan şəxsin ailəsinin də müəyyən başqa iddiaları var. Amma rəsmi məlumatda o göstərilib ki, bu hadisə baş verir. Burada həbsin əsas motivlərindən biri də sırf bu dələduzluqla bağlı olan məsələlər. O cür qeyd oldu. Bəli, yəni dələduzluqla bağlı burada müəyyən məsələlər olduğuna görə və dələduzluğa məruz qalan şəxslər hüquq mühafizə orqanlarına müraciət etdiyinə görə belə bir addımın atılmasına, qərarın qəbul edilməsinə gəlinibdir. Ümumən götürdükdə isə, yəni burada geniş formada dini ayin və mərasimlərin keçilməsi ilə bağlı bizim konkret qanunvericilikdə müəyyən maddələrimiz var və ona uyğun da bu proses tənzimlənir. Cəyir müəllim, insanlar sizcə niyə olmayan bir xilaskarı İmam Mehdini gözləyirlər? Hansı ki, dövlət vətəndaşın həm sosial, həm hüquqi, həm psixoloji problemlərini həll etməlidir. Yəni, bunlar həll olunduğu halda xilaskar gözləməyə mənə gəlir, ehtiyac olmazdır. Yəni, yenə də biz ona gəlirik ki, siz indi bir sıra hallarda müəyyən fikirlər bildirilir. Burada söhbət nədən gedir? Yəni, insanların kifayət qədər məlumatı olmadığına görə, bilgisi olmadığına görə, onlar bir sıra hallarda bax, bu istiqamətə yönəlirlər. Yəni, gedirlər, hansısa bir xilaskar axtarırlar, hansısa bir inancın arxasında gedirlər. Yəni, burada yenə də biz o məsələyə gəlirik ki, yəni bunun kökündə
ümumən götürdükdə insanlarımızda din haqqında kifayət qədər doğrun bilik və təsəvvürlərin olmamasıdır. Yaşı bunu kim verməlidir? Bunu dövlət təmin etməlidir. Əlbəttə ki, mən hesab edirəm ki, bəli, dövlət verməlidir. Yəni bu istiqamətdə də indi biz müəyyən addımları atırıq, amma biraz bundan mən əvvəl qeyd etdim, görüləsə işlərimiz hələ çoxdur. Yəni mən toxundum. Mən hesab edirəm, orta məktəblərdən biz başlayaraq daha geniş məlumat verməliyik. Bax, bu kimi hallar baş verdikdə bunu mətbuatda, televiziyada daha geniş müzakirələrə çıxarmalı və insanlara çağırışlar etməli ki, bax, siz belə məsələlərin arxasınca getməyin. Bilirsiniz, ümumiyyətlə götürdükdə, yəni bu dinimizdə də var, Quranda da məsələ toxunur ki, insan xarakterincə zəifdir. Yəni, insan ağır duruma düşəndə, çətin vəziyyətə düşəndə özünə bir xilaskar axtarır. Elədir. Psixoloji olaraq o hansısa bir istiqamətə gedir. Ona görə burada bax bu məqamda düzgün bilgilərin, məlumatların, marifləndirmənin aparılması öz yerini və rolunu göstərir ki, insanlar gedib yanlış yerlərdən bunu istəməsinlər. Televiziyaların bu sahədə marifləndirmə aparmadığı göz önündədir. Televiziyaların bu sahədə təbliğat aparılmasıyla bağlı niyə düzgün doğru istiqamət verilmir? Düzgün doğru istiqamət deyəndə bilirsiniz ki, televiziyaların bir hissəsi ümumiyyətlə böyük əksəriyyətin müstəqil televiziyalardır. Yəni bunlar müstəqil şəkildə fəaliyyət göstərir. Adları müstəqil olsa da öz üstüyəm dövlətə xidmət edirlər. Dövlətə xidmət edirlər, etməlidirlər. Çünki bizim hamımız... Etməlidir. Bəli, amma bu cür məsələlərdə də təbliğat aparmalıdır. Yəni bizim mən o məsələyə gələcəm. Yəni dövlət hamımızındır və hamımız dövlətin təhlükəsizliyi və güclü olması üçün çalışmalı. Amma burada yenə də o məsələyə gəlirik ki, mən bir neçə gün bundan əvvəl də bu məsələyə toxunmuşdum. Yəni bizim qarşımızda Əfqanistan nümunəsi var. Yəni bugün bu dövləti yəni uzun illər nə qədər cəhdlər edilməsinə baxmayaraq bir anın içində Afqanistan dövləti yəni, əvvəlki dövlət məhv olur. Burada söhbət onunla gelir ki, yəni biz bəzən daha geniş məsələyə yanaşırıq. Yəni biz dinə belə göz ardı baxmalı deyik. Yəni din çox həssas məsələdir. Din ən vacib məsələdir. O ölkələr ki, öz dini təhlükəsizliyini, milli təhlükəsizliyini təmin edə bilmir, onlar hər zaman sonda bugün bizim bir sıra müsəlman ölkələrində gördüyümüz hallarla, vəziyyətlə üzləşir. Ona görə burada biz, yəni mən ona görə deyirəm ki, Azərbaycanda zaman-zaman müxtəlif yanaşmalar var idi. Bəziləri deyirdi ki, biz dini sıxışdırmalıyıq, bəziləri deyirdi dinə daha geniş yer verməliyik. Yəni biz bunu anlamalıyıq ki, dini tamamilə insanların həyatından çıxartmaq mümkün deyil. Sovet bunu etməyə çalışdı edə bilmədi. Və ona görə də burada yenə də biz gəlirik. Bax, indi oruçluqda, ayrı-ayrı aylarda biz buna şahid oluruq. Yəni biz bu bilgiləri bizim televiziyalar verməyəndə, biz verməyəndə, dövlət verməyəndə vətəndaş gedir bu məlumatları xaricdən alır. Gedir. Xarici televiziyalardan alır. Səhv yönləndir. Bəli, gedir zərərli təsirlərin altına çıxır. Ona görə biz anlamalıyıq ki, bizim bugün bu siyasətimizdə dinlə bağlı məsələlərdə, yəni biz dini məsələləri idarə etməliyik, tənzimləməliyik və o baxımdan kanallar özləri də indi bilirsiniz, ümumiyyətlə, belə deyək, bizim bir sıra kanallarımız ümumiyyətlə daha çox əyləncələrə yer verilir və bir sıra hallarda da buna əsaslandırırlar ki, reklama görə, maliyyəyə görə, onda əslində yaxşı elmi verilişlər, mədəni verilişlər, dini verilişlər olanda insanlar ona da baxacaqlar, onunla da maraqlanacaqlar. Ona görə burada yəni bizim bugün məlumat vermək üçün, maraqlandırma aparmaq üçün ən güclü silahlarımızdan biri televiziyalardır. Və o baxımdan mən hesab edirəm ki, var, indi bunu necə biz Türkiyənin nümunəsində görürük, bir sıra ölkələrin nümunəsində görürük. Məsələn, Türkiyədə ayrıca bir dinlə bağlı TRT-nin kanalı var, TRT Diyanət var, dövlət özü bu məlumatları verir. Bunu digər müsəlman ölkələrində də görə bilər. Ümumiyyətlə, Türkiyənin bir çox kanallarında dini verilişlər var. Və ya burada kanallar özləri də yəni düşünməlidirlər ki, bu ümumən götürdükdə
ümumilli bir məsələ. Yəni biz buna həssas yanaşmayanda, biz bu prosesləri tənzimləməyəndə, onda hər gün bir dənə Mehdi ilə biz üz-üzə gələcəyik və insanların aldadıldığını şahid olacaq. Ona görə o dinin həqiqi mahiyyətinin açılması istiqamətində həm televiziyalarımızın, dini qurumlarla üstə dövlət komitəsinin, Qafqaz Müsəlman İdarəsinin, eləcə də bizim din xadimlərimizin üzərinə böyük bir missiya düşür. Ceyhun müəllim, din xadimlərindən söz açıq. Ümumiyyətlə, bu dinlə bağlı müzakirə edirik. Biz bu günləri ilə Məhərrəm ayında görüşürük. Bu ayda adətən Azərbaycanda toylar olmuyor. Amma pandemiyla əlaqədə artıq insanlar bir müddət öncə toy olmadığı üçün məcbur qalıb bu ayda da toy edirlər. Amma bu da eyni zamanda din xadimləri, dindar arasında bir mənalı qarşılanmır. Bu yaxınlarda siz də yəqin keçdiniz. İçərişəhər Cümə Məhsidinin axınudu Hacı Surxay belə bir fikir qeyd edirlər ki, bu Məhərrəm ayında toy edənlərin xoşbəxtliyi 99% sual altındadır. Onların uşaqları xəstə olacaqlar. Nəsə, belə bir fikirlər səsləndirdi. Sizin bir ilahiyyatçı kimi fikirləriniz nədən ibarətdir? Bu ayda doğrudan mı ailə qoranların xoşbəxtliyi sual altındadır? Birinci, mən o məsələyə toxunmaq istəyirəm ki, yəni bu məhərrəmliklə, aşırı ilə bağlı məsələdə bir neçə məqam. Birinci, yəni bilirsiniz ki, bizim ölkəmizdə bizim dair seçkiləyə yol verməməli, həm şiəlik, həm sünnilik tarix bu bir yerdə yaşayırlar. Yəni məhərrəmliklə bağlı ayinlər, mərasimlər daha çox şiəliklə bağlı bir məsələdir. Ümumən götürdükdə, yəni məsələn, əhalisinin böyük əksəriyyəti sünni olan müsəlman ölkələrində onlar məhərrəmlik ayında toy deyilirlər. Yəni, belə hallar var. Digər bir məsələyə gəldikdə isə, ümumiyyətlə, mən hesab edirəm ki, din xadimin hansısa bir bəyanat verərkən, açıqlama verərkən, həddindən artıq diqqətli olmalıdır. Yəni, həddindən artıq o sözləri seçərək fikirlərini bildirməlidir. Yəni, bu fikri bildirmək ki, ümumiyyətlə, 99% bədbəxt olacaq. Bilirsiniz ki, Azərbaycan cəmiyyətində də çox geniş müzakirə olundu. Yəni, bu kimi fikirləri cəmiyyətə təqdim etmək düzgün deyil və nəzərə almaq lazımdır ki, bu bir sıra hallarda din haqqında da yanlış fikirlər yaradır, dini də gözdən salır, din xadimləri də gözdən salır. Ona görə burada yəni, bu məsələ ilə bağlı biz məsələnin kökünə gəldikdə, yəni burada bir mənalı olaraq məzhəb amilinin rolu var. Yəni, bir digər məqam isə mən onun üzərində durmaq istəyirəm ki, yəni, biz bir-birimizə hörmət etməyə də bacarmalıyıq. Yəni, insanlar bir-birlərinin inancına, etiquna, etiqadına, yanaşmasına hörmətlə də yanaşmağı bacarmalıdır. Və bu baxımdan indi bizim ölkəmizdə əhalinin daha böyük hissəsi, yəni 60% şəhər məzəbini təmsil etdiyinə görə bugün onların hamısı məhərrəmli ayında ümumiyyətlə toy eləmirlər. Məhərrəmli ayını bir hüzün ayı kimi qəbul edirlər. Sünniliyə gəldikdə isə onlar da bu aya hörmətlə yanaşırlar, ehtiramlarını bildirirlər. Amma mən o məsələyə gəlirəm ki, bu qarşıdurmanın yaradılması cəhdləri ki var, özü də öz-özlüyündə böyük bir təhlükədir. Yəni, biz bundan da qaçmalıyıq. Sən məhərrəmlikdə toy etmək istəmirsən, inancında etmə. Kimsə edirsə, ona da hörmətlə yanaşmaq lazım. Yəni, Azərbaycan cəmiyyətinin hamısı dindar deyil ki. Hər kəs öz inancına görə, etiqadına görə Tanrı qarşısında cavab verəcək. Elədir. Amma kiminsə ittiham etmək, günahlandırmaq, demək ki, sən bu ayda toy etsən, bədbəxt olacaqsan, bu artıq cəmiyyətdə də bir ikrah yaradır, cəmiyyətdə də bir narazılıq yaradır. Ona görə bu kimi məsələlərdə biz hər birimiz çalışmalıyıq, yəni ilahiyyatçılar da, din xadimləri də çox diqqətli olsunlar. Yəni, burada insanın özünə buraxılan bir məsələ. Allah Taala Quranda deyir ki, dində məcburiyyət yoxdur. Lə ikrahı fiddin. Kim istəyirsə bu yolu seçir, kim istəyirsə digər yolu seçir. Amma burada ən vacib məsələ bizim bir-birimizə hörmət etməyi bacarmağımızdır ki, bax, bu xüsusunla daşıyır. Çünki əgər biz bunu edə bilməsək, bu olmasa cəmiyyətdə çox ciddi problemlər yaşana bilər. Yəni, məzhəb zəminində, ayrı seçkilik zəminində biz müəyyən
gələcəkdə problemləri görə bilərik? Ceyhun müəllim, dini qurumlarla iş üzrə Dövlət Komitəsinin sədri Mübariz Qurbanlının mətbuatda son açıqlamasına görə iyun ayında açıqlayıb səhv etmirəmsə bu məlumatı. Sovetlər dönəmində qeyd edir ki, ölkəmizdə cəmi 17 məscid fəaliyyət göstərdiyi halda bu rəqəm indi 2253-ə çatıb. 970 dini qurum isə dövlət qeydiyyatına alınıb. Yəni, maraqlıdır ki, 10 milyon əhalisi olan bir ölkə üçün 2253 məscid kifayət qədər çox deyilmi? Belə baxırsınız, üstəyən bu məscidlərin sayı çoxaldıqca insanlarımız daha çox cəhalətə, nadanlığa sürüklənir. Burada bilirsiniz, bu statistika var ki, Sovet İttifaqı dağılarkən Azərbaycanda 17 məscid vardı, amma bugün 2250 məscid var. Bu məscidlərin hamısı bugün fəaliyyət göstərmir. Ümumiyyətlə, əhalinin sayına baxdıqda, digər müsəlman ölkələri ilə mübahisə edəndə, Türkiyə ilə və digər müsəlman ölkələrində, yəni, və ümumi realit vəziyyəti təhlil edəndə məscidlərin sayı o qədər də çox deyil əslində. Ümumən götürdükdə Azərbaycanda, yəni əhalinin sayına görə məscidlərin sayı çox deyil və burada bir reallığı da nəzərə almalıyıq ki, bu məscidlərin hamısı çalışmır. Yəni, bu məscidlərin bir hissəsi tarixi məscidlərdir, bağlıdır, bir hissəsi fəaliyyət göstərmir, bu reallıq da var. Burada sadəcə biz eləsi müsahibə başlayandan da bax, bu məsələnin üzərində dönə-dönə dururuq və bu məsələyə qayıdırıq ki, biz daha çox çalışmalıyıq ki, mahiyyət dəyiz, məzmun dəyiz. Yəni, məscid çox da ola bilər, az da ola bilər. Əsas məsciddə namaz qılan, ibadət edən insanın düşüncəsidir, onun imanıdır, onun səmimiliyidir. Bax, burada əsas rəqəm deyil, əsas kəmiyyət deyil, bizi keyfiyyət maraqlandırır. Yəni, bax, bugün biz, o sizin qeyd etdiyiniz kimi məscidlərimiz var, müsəlman ölkəsi, amma bir sıra hallarda biz keyfiyyətlə bağlı, yəni mahiyyətlə bağlı müəyyən problemləri yaşayırıq. Amma üzr istəyirəm, həmin məscidlərdə xarici ölkələrin təsirləri hiss olunursa, orada başqa yad ideologiyalar təbliğ olunursa, o halda biz necə qorunuruq o məscidlərdən? Çünki onlara bir nəzarət mexanizmi varmı ki, biz bilək ki, orada bir dövlətimiz üçün təhlükə yoxdur? Yəni, ümumiyyətlə, belə deyək, mən biraz bundan da əvvəl qeyd etdim, yəni Azərbaycanda fəaliyyət göstərən məscidlərdir, din xadimlərdir, ümumiyyətlə, din sahəsində gedən proseslərə həm dini qurumlar üzrə Dövlət Komitəsi, Qafqaz Müsəlmanları İdarəsi, Dövlət Təhlükəsizlik Xidməti, Daxili İşlər Nazirliyi ümumi qaydada nəzarət edir. Bu bir mənalıdır. Yəni, bu proseslərin hansı formada getməsin. Amma burada digər bir məsələ ondan ibarətdir ki, bir sıra hallarda biz bəli məscidlərdə xarici təsirləri hiss edirik. Yəni, bu reallıqdır. Bu, əvvəlki dövrlərdə də olubdur. Azərbaycanda bir sıra hallarda xarici təsirlərin hiss olunduğu məscidlər bağlanıbdır. Onların fəaliyyəti dayandırılıbdır. Yəni, bu bir mənalı olaraq yəni müşahidə olunur. Ona görə burada yəni bu proses nəzarətdədir. Amma yenə də mən o məsələyə gəlirəm ki, yəni biz çalışmalıyıq ki, öz sistemimizi tam formalaşdıraq, quraq və xariclə bir avasta əlaqəsi olan, xarici təsirlərə məruz qalan din adından istifadə edən insanları da neytrallaşdıraq. Bunun üçün də özümüzün milli kadrlarımızın üzərində daha çox işləməli və daha çox səy göstərməli ki, bax, bu kimi təhsillərin qarşısı alınsın. Və bir də ümumən götürdükdə, mən onu da qeyd edim ki, yəni məscidlərimizdə xarici təhsillərin azaldılması istiqamətində çox böyük işlər görülür. Yəni hazırda o bütün məscidlərdə hiss olunan və müşahidə olunan bir proses deyil. Bugün ümumiyyətlə xarici demək ki, dairələr təbliğatlarını daha çox sosial şəbəkələr üzərindən aparırlar. YouTube üzərindən aparırlar, internet saytlar üzərindən aparırlar. Ona görə bax, belə olan bir şəraitdə də biz də onların bax, bu istifadə etdiyi texnologiyalardan istifadə edərək daha geniş şəkildə özümüzün mütəxəssislərimizin
ilahiyatçılarımızın vasitəsilə təbliğatımızı aparmağa çalışmalıyıq. Çox sağ olun, Ceyhun müəllim, təşəkkür edirəm. Sağ olun.